Yuxuda armud yemək səhhətinizin zəifləyəcəyinə işarədir. Yuxuda ağacın başında yetişmiş armudlar görmək və ya gözəl armud ağacında gördüyünüz meyvələrdən zövq almaq taleyin sizin qarşınızda uğurlu və gözəl perspektivlər açacağı anlamındadır. Yuxuda armud yığımı ilə məşğul olduğunu görmək, kədərli günlərinizin ardınca xoş dəyişikliklərin olacağı mənasında yozulur. Yuxuda armud qurutmaq, darıxdırıcı və solğun sevgi və dostluğa işarədir. Yuxuda armud yemək, uğursuz işlər və səhhətin zəifləməsi mənasındadır. Yuxuda yetişmiş armud görmək, xoş və gözlənilməz hadisələr deməkdir. Yuxuda armudu konservləşdirmək isə o deməkdir ki, taleyin dəyişkənlik və faniliyinə fəlsəfi olaraq yanaşın.